Annem hadi haydi. İlyas, ne şansiyonunda okuyorsunuz? Eşkak. Hoş geldiniz. Burada okuduğunu tesisimizde. Rayon, Respublikanın evet. En güzel uşakları buradadır. Ne şeyden sonra dokuz okuyasın? Dördünden sonra dokuzda bir şey kaldı. Buyurun, ben size işlerim. Benim size bir çok suallar vermek istedim. Hacı biliyorsunuz. Ben başlayayım. Başlayalım. Ben mühendimliği seçmişsiniz. Ben niye mühendimliği seçmişim? Çok güzel. Ben birinci 1955. yılda sizin gibi birinci sınıfta başladım. Oldu mu? 66. yılda orta mektep. Karşımda çok yollar açıldı. Bu yollardan biri de mühendimliğiydi. Çünkü benim atam 4 sınıf tahsil almış idi. Anam da savadsız bir kadın idi. Ben onların vəziyyətini gördüm ve görmeye meseleler bana izah edildi. Çok çetini çektiler. Kendimizde de ali tahsili ziyalılar çok yok idi. Az idi. Bir nefer idi. Ona göre de ben karar verdim ki neyim ben? Müəllim olup uşaqlara öğrendim. Vətənimin tarihini. Ölkəmizin tarixini və digər məsələləri. Yəni, insanlara ziyad edir. Ziyad nə deyil? İşıqdır. Elmdir, bilikdir, sabahdır, təhsildir. Bəs olar? Bax, ona görə seçdim onu. Bəs, müəllim olmasaydınız, ailə hansı peşəni seçəcəkdiniz? Aha. Çox gözəl, mən elmi işçi də ola bilərdim. Mənim sənədlərim indi də Elmlər Akademiyasına yatır, lakin ailə vəziyyətinə əlaqədar mən kəndə gəlib-gəlməyəsəm. Elmi işçi də ola bilərdim, amma müəllimliyə daha çox üstünlük verdim. Müəllimlik ən müqəddəs peşədir, ən təmiz peşədir. Mən müxtəlif sahələrdə çalışdım, rəhbər işlərdə oldum, müxtəlif sahələrdə külün çaldım, insanları, xalq təsərrüfatı müxtəlif sahələrində öz əməyimi sınadım. Amma sonradan gördüm ki, ən gözəl yer müəllimlikdir, ən gözəl yer sinifdir, şagirddir, valideyndir, uşaqlardır. Mən... Onlar pak, təmiz, ülvi istəri yaşayan insanlardır. Siz son bir sualınızdır. Tarix fənnini daha çox yaxşı öyrənməyiniz üçün bizə nə tövsiyələr verə bilərdiniz? Bizim ölkəmiz Azərbaycan Respublikası, düzdür mü? 1991-ci ildə 18 oktyabr müstəqilliyini yenidən bərpa etmişik. Dünyanın ən qədim ölkələrindən, ən sivil ölkələrindən biridir. 5 ildən yuxarı dövlətçi tariximiz. Ölkəmizdə əlaqə çoxlu dövlətlər olubdur. O da çoxlu, müxtəlif vaxtlar, müxtəlif hücumlara məruz qalmışıq. Bu elə hücumlardır ki, ölkəmiz uzun müddət, deyəməsə, Ərbağalıq altında, Sasani ağalıq altında olubdu. Sonra isə Qacarların hakimiyyəti altında olubdu, Monqol ağalıq altında olubdu. Və bütün bunları biz bilməliyik ki, müstəqilliyin dadını bilək, müstəqilliyin elə bil ki, müstəqil yaşamağın qədrini bilək. Ona görə də Ona görə də mən məsləhət bilərdim ki, siz tariximizi neçən sizdə okuyursunuz? 5-də biz, deyilmi? Siz tarix keçirsiniz ki, müəlliməz kimdir? Mətanət müəllimə. Respublikanın ən gözəl müəllimlərindən biri. Ən gözəl müəllimlərindən biri. Namatır müəllimlərindən. Ondan çalışın, hər şeyi öyrənirsiniz. Öyrənin ki, gələcəkdə də heç kimə sual verməyəsiniz. Tariximiz zəngindir. Tariximiz zəngindir. Dərə qorunda eşitmişsiniz, yəqin, düzdür mü? Fikir verin. Bizim ərazimiz neçə min kvadrat kilometr, tarixi ərazilər, 410 min kvadrat kilometr, amma parçalanmış vəziyyətdir. İnşallah bu zaman gələcək bütün Azərbaycan yenə yaranmasıdır, dünyanın ən qüdrətli ölkələrindən, dövlətlərindən biri olacaqdır. Oldu mu? Sağ olun, müəllim. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Mən çox təşəkkür edirəm. Mən təşəkkür edirəm ki, siz gəldiniz. Mən də o müəyyən məsələləri yenidən biz baxdıq, keçmişimizə, gələcəyimizə nəzər saldıq. Təşəkkür edirəm. Çox sağ olun, müəllim. Təşəkkür edirik. Var olun. Bizə bir xatirə şəkli çəkin. Və mən şagirdlərimi çox sevirəm. Mən də müəllim olmağı tövsiyə edərdiniz. Edərdim. Çünki peşəmiz çox gözəl peşədir. Və
Şagirdlərlə hər gün ünsiyyətdə olmaq hər bir müəllim üçün əvəz olunmazdır. Onların üzündəki təbəssüm, gülüş, yəni böyük dünyaya dəyər. Ona görə də mən sizə də tövsiyə edərdim ki, bu peşənin sahibi olasınız və müəllimlik peşəsi ilə xalqımıza, uşaqlarımıza xidmət edəsiniz. Mən də biraz oldum, mən də sonra edəcəm. Bizə dərs deyən vaxtı bizdən gecimsiniz. Məli, məni sualla kövrətdiniz deməli. Mən bizə dərs deyən vaxtı bizdən inciməmişəm. Yox, inciməmişəm. Mən heç vaxtı sizdən inciməmişəm. Çünki mən sizi çox sevmişəm. Çox sağ olun Aygün müəllimə. Təşəkkür edirik müsahibə üçün və sizə də şagirdlərinizə də uğurlar arzulayırıq. Çox sağ olun uşaqlar. Sağ olun uşaqlar, uğurlar. Salam. Olar mı? Əyləşin uşaqlar. Deməli, Aytən müəllimə, əgər icazə verirsinizsə, uşaqların məlumatı var. Dərsinizdən bir neçə dəqiqəsini uşaqlar sizə suallar ünvanlamaq istəyir. Həmin suallara yəni cavab vermək lazımdır. İcazə verirsinizsə, uşaqlarımızın sizə bir neçə sualı var. Uşaqlar, hazırsınız? Bəli. Əla, o zaman başlayaq. Kim birinci başlayır? Buyur, Humay. Şagird olan vaxtı dostlarım çox olub, ancaq indiyə qədər dostluq etdim, yəni düz 1989-cu ildə hal-hazır ki, dövrə qədər dostluq etdiyim bir qız var ki, biz hələ də onunla çox yaxşı münasibətdəyik bu. Bəlkə də musiqi məktəbində gedənlərdir, orada İradə müəllimə var. İradə müəllimə, o mənim uşaqlıq dostumdur və indiyə qədər də bizim dostluğumuz davam edir. Əla. Əla, çox gözəl növbəti sualı kim vermək istəyir? Buyur, Fidan. Bizim bu dizəliyimizə baxmayaraq, siz çox istəyirsiniz. Nəzərə alaq ki, biz də uşaq olmuşuq və biz də dəcəl olmuşuq. Əgər dəcəl olan uşaqları sevməsək, onlar cəmiyyətdə öz yerlərini tapa bilməz. Sizin dəcəlliyiniz sizin uşaqlığınıza görədir və əlbəttə ki, mən sizi çox sevirəm və hər zaman da sevəcəm. Dəcəlliyi öz yerində. Çox sağ olun. Əla, növbəti sualımızı kim vermək istəyir? Buyur, Selcan. Məktəbdə ikən ən sevimli müəlliminiz kim olur? Məktəb vaxtı sevimli müəllimlərim çox olub. Yəni, onları bir-bir adını sevmək istəmir. Ən sevimli müəllim deyəndə, yəni, ən çox bir deyək ki, mənə dəstək olan, mənə hər zaman başqalarından fərqləndirən bir müəllim olub. Bəlkə də siz tanıyırsınız, o rus dili müəllimi var idi, Şanlama müəllimə. O rus dil müəllimi var idi və həmin müəllimə onun sevgisi mənə hər zaman keçmiş günlərimi xatırlayanda çox xoş gəlir. Yəni, həmin müəllimədir, mən heç zaman onu da bilmirəm. Hal-hazırda da hər zaman onu görəndə üzüm gülür. Yəni, o müəllimin mənim həyatımda rolu böyükdür. Çox sağ olun. Növbəti sual. Aysa, buyur. Niyə müəllimin peşəsini seçdim? Zaman ilərlədikcə hiss edir, insan özü qəlbində hiss edir ki, həyatda öz yolunu tapmalıdır. Və mən öz yolumu tapmaq istəyərkən özümdə belə bir qüvvə, belə bir arzu yarandı ki, öyrətmək ən gözəldir. Və insan öz bildiklərini kiməsə öyrədirsə, xoşbəxtdir. Yəni, öyrətmək üçün mən öyrətmən oldum. Sizlərə nəyisə öyrətmək üçün. Gözəl. Təşəkkür edirik. Sonra kim? Buyur, buyur. Nurlana. Biz sevirsiniz, yoxsa əvvəlki sevirlərimizi? Siz mən... Diplomatik sualımdır. Mən bütün şagirdlərimi sevirəm. Amma sizi biraz fərqli sevirəm. Nəyə görə? Siz mənim ilk sinif rəhbərliyim olduğum sinifsiz. Sizi öz övladım kimi daha çox sevirəm. Yəni, əlbəttə sizi daha çox sevirəm. Çox sağ olun. Buyur, İbrahim. Mən bizim ən çox hansı hərəkət eləsək çox sevinərsiniz? Mən nə zaman sevinərəm?
Sizdən mənə heç vaxt şikayət gəlməsə, aha, bütün əlimdən sizdən çox... də azılıq eləsə, dərslərinizdə hər zaman uğurlu olsa, olsanız, bu məni çox sevindir. Bundan əlavə, gələcəkdə, cəmiyyətdə çox gözəl yerlərdə olsanız, yüksəklərdə adınız gələndə mən həssiz dərəcədə sevinirəm ki, sizin bu həyatda öz yolunu tapmaqda mənim də bir az rolum olmuş olar. Əla, buyur Nihat. Hələ ki, bir ildir bizə dərs deyirsiniz. İndiyə kimi hansı hərəkətimiz sizin xoşunuza gəlməyib? Hansı hərəkətimiz xoşunuza gəlməyib? Aha. Gəlməyib, ha. Yəni, mən belə deyək, sizin xoşunuza gəlməyən hərəkətlərinizi yadımda saxlamıram. Çalışıram ki, sizin hər zaman yaxşı olan hərəkətlərinizi yadımda saxlayın. Ona görə mən sizin xoşa gəlməyən hərəkətlərinizi unutmuşam. Əla, çox gözəl. Buyurun, buyur Dayanət. Sizin ən çox xoşladığınız fənd hansıdır? Mənim ən çox xoşladığım fənd hal-hazırda, yoxsa uşaq vaxtdan. Məktəbdə olarkən ən sevdiyim fənd, təbii ki, Azərbaycan dili fəndi olub. Ondan sonra rəsm dərsini çox sevmişəm, rəsm xətt dərsini çox sevmişəm və rus dili fəndi. Bu fəndləri mən həqiqətən də çox sevmişəm. Çox sağ olun. Buyur Əli. Sizin müəllim olmaq tövsiyə edərdiniz. Çətin sual. Əgər siz mənə baxanlar, mənəvi digər müəllimlərinizin sizə olan münasibətini görürsünüzsə, onların necə sizə həvəslə dərs öyrətməyini, onların sizə bilici, elm verməyə necə canfəşanlıq etdiyini görürsünüzsə və bundan həvəslənərək müəllim olmaq istəyirsinizsə, əlbəttə ki, mən sizi müəllim olmalı istəyirəm. Amma müəllim olmanın ən böyük, ən şərəfli hissəsi nədir? Şagirdlərini sevmək və bildiklərini qətiyyən əsirgəməmək. Əlbəttə ki, mən tövsiyə edirəm ki, bəziləriniz müəllim olasınız. Çox sağ olun, təşəkkür edirik. Yenə var mı sual? Buyur, İlyas. Sizə müəllimlik peşəsini kim tövsiyə etdi? Mənə müəllimlik peşəsini xüsusi olaraq heç kəs tövsiyə etməyib. Ona görə ki, ailəmizdə hər kəs müəllimdir. Mən də gözümü açandan nənəmi, babamı, atamı, anamı, biblərimi, xalalarımı, belə deyək ki, əmimi, dayılarımı belə müəllim gördüyüm üçün bu peşəyə yönəlmişəm. Elə bir ki, nümunə olaraq. Onlar mənə nümunə olublar. Ona görə də ancaq Azərbaycan dil və ədəbiyyat müəllimi olmağım anamın sayəsində. Yəni, o da çox yaxşı bir Azərbaycan ədəbiyyat müəllimi olduğu üçün mən ona baxaraq onun kimi müəllim olmağa arzulamışam. Çox sağ olun. Buyurun. Yenə var mı suallarımız? Buyur Elnarə. Uşaqlıqda sizə hansı peşəni daha çox məsləhət görürlər? Uşaqlıqda mı? Valla elə müəllimliyi məsləhət görürlər. Bəzən isə həkim olmaq məsləhət bilirlər. Ancaq insan qəlbində hansını özünə daha yaxın bilirsə, onu seçir. Və mən müəllimliyi və uşaqları çox sevdiyim üçün müəllim olmağı üstünlük verir. Buyurun. Sonra? Sonra var mı sual? Buradan başqa kimsə sual vermək istəyir? Kamil, Gülər, Gülər buyur. Siz indicə cavab verdiniz, hansı fənni daha çox sevirdiniz uşaq vaxtında? Bəs hansı fənni daha çox sevirdiniz? Sevmirdik. Bizim dövrümüzdə belə bir, deyək ki, qayda vardı. Fənni sevməyə bilməzdik. Məcbur hamısını sevirdik. Amma xüsusi olsaq, deyək ki, hansı fənni sevməmişəm, müəllimə çatdırmayıb kimyə fənnini sevməmişəm. Yəni, kimyə fənnini yaxşı bilmirəm. Bunu alıram. Çox sağ olun. Sonra var mı suallarımız? Nərmin, buyur, Nərmin. Siz ilk dəfə müəllim olduq, zaman siz gəldiniz. İlk dəfə müəllim olduq, ilk dəfə... İlk müəllimlik gününüzü yəqin soruşmaq istəyir. İlk müəllimlik günüm, yəni, belə deyək, mən aşağı siniflərdə, yox, yuxarı siniflərdə oxuyanda, bəzən aşağı siniflərdə müəllim kimi gedirdim. Gedirdim uşaqlara nəsə izah vermək üçün gedirdim. Amma ilk dəfə müəllim kimisində daxil və öz müəllimlərimlə bir yerdə bir müəllim otağından çıxanda çox həyəcanlanmışdım. Və belə düşünmüşdüm, görəsən, mən də mənim sevdiyim müəllimlər kimi müəllim ola biləcəkmi? Görəsən, mən müəllimlərimi necə sevmişəmsə, mənim şagirdlərimi mənə o qədər sevə biləcəkmi? Əlbəttə, çox həyəcanlıydı. Amma şükür ki, ilk dərs günüm çox maraqlı və yadda qalan keçdi. Çox sağ olun. Var yenə suallarımız? Deyəsən, sonuncu Qumru və Kamil qalıb. Buyurun, buyurun. Buyur, fərqi yoxdur. Hansınız istəyirsiniz? Mən olarkən sevindiniz, yoxsa kədərləndiniz? Mən olarkən çox kədərləndim. Yəni, o qədər ağlamışdım ki, yəni, o qədər biz bir-birimizi sinifdə
sinir saxlayırdınız, bir-birinizə qarşı çox mehriban idi, bacı qardaş kimi. O qədər doğmayırdı ki, ayrılacağımızı fikirləşmirik. Təsəvvür edin, 15-20 nəfər uşağı, oğlanı, qızını hamımız ağlayırdıq yəni həmin günü. Məzun olmağın həyəcanı bir tərəfdən, sevinirdin ki, bəli, artıq sən cəmiyyətdə bir yol tapıb ilerləyəcəksən, özün həyata atılırsan, amma o 11 il bir yerdə oxuduğun, sevdiyin insanlardan ayrılacağı düşünəndə çox kədərlənmişdim. Ha, amma ki, xoşbəxtlik ondadır ki, biz şimdi də öz sinif yoldaşlarımızla əlaqə saxlayırıq. Çox gözəl. Kamil, buyur. Müəllim olmaq sizdə hansı hisslər yaradır? Müəllim olmaq. Bu bayaqki biraz suala bənziyir. Bu sualın biraz fərqli forması hansı hissləri yaradır? Daha uşaqlara qarşı, şahidlərə qarşı daha səmimi olmağı öyrədir. Onlarla onların yaşına uyğun hərəkətləməyi öyrədir. Bəzən hissləndə çox qatı olmamağı öyrədir. Qarşındakının körpə bir fidan olduğunu nəzərə almağı öyrədir. İnsana səbirli olmağı öyrədir, cəsarətli olmağı öyrədir müəllim olmaq. Həm də daha çox bilikli, elmli, daha çox məlumatlı olmağı öyrədir ki, qarşındakı şagirdin qarşısında hər zaman yüksəkdə olub ona nəyəsə öyrədə bilərsən, yəni aciz qalmayasın. Şagird həmişə müəlliminə nəsə öyrənmək ümidi ilə baxır, o gözlərindəki o işığı sönməyə qoymayasın. Çox sağ olun Aytan müəllimə. Təşəkkür edirik. Maraqlı müsahibə üçün bu məktəb qəzetimiz üçün götürürdük bu müsahibəni. Və razılaşdığınız üçün, vaxtınızı ayırdığınız üçün təşəkkür edirik. Çox sağ olun. Aytan müəllimə də təşəkkür edirik. Sağ olun uşaqlar. Bu müsahibədə məni gördüyünüz üçün, mənə də suallar verdiyiniz üçün mən öz adımdan sizə çox da təşəkkür edirəm. Sağ olun. Sağ olun. Buyurun. Siz məktəbimizin kitabxanacısınız. Peşənizi sevirsiniz mi? Bəli. Niyə bu peşəni seçmişsiniz? Kitabları sevdiyim üçün. Bəs uşaqlar aldığı kitabları vaxtı-vaxtında qaytarır mı? Hamısı yox. İndiyə tək oxuduğumuz kitablardan ən maraqlısı hansıdır? Ən maraqlısı, ən sevdiyim İtən Lilian Divoyn üçün olur əsərdir. Bəs sizə hansı kitabla, bizə hansı kitabları oxumağa məsləhət edirsiniz? Sizə uşaq ədəbiyyatım tövsiyələrə. Buyurun. Sizə əslində Süleyman Sami Axundovun nağıllarını istəyərəm ki, hamaz oxuyasınız. Çox yaxşıdırlar. Azərbaycan nağıllarını oxuyasınız. Şəhəmizdə Avropa xalq nağılları var. Avropa xalqların nağılları cidlərə. Onları oxuyasınız. Kitabxanamızda isə Jürvermin əsərləri var. Bax, onları oxuyam. Heyvanlar haqqında kitablar var. Çox sevdim. Xoşdur. Çox sağ olun. Siz də sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Siz də. Məktəbimizin yüksək bal toplayan məzunlarından bu uğuru necə əldə etmisən? Hər bir insanın müxtəlif yaş dövründə müxtəlif hədəfləri olur. Məktəb dövründə, universitet həyatında, iş həyatında gələcək inşallah. Və hər birinə çatmaq üçün hər bir insan müxtəlif cür işlər görür. Şükür, mən məktəb həyatımı, məktəb dövrünü uğruna çatdım. Hər bir kəsb edirdik bu yüksək bal toplayıb universitetə daxil olmaq idi. Mən bunun üçün inanırdım, çox inanırdım. Hər gün o haqda düşünürdüm. Bir də ki, təbii ki, çox çalışırdım. Bəzən olurdu ki, günə 4-5 saat yatırdım, ya yox bəlkə də. Və məktəb dövrün hədəfinə çatdı. İndi digər dövrün uğurlarına çatmaq istəyirəm inşallah. Bəs bizə, yəni məktəblilərə bir tələbə kimi nə tövsiyələr verəm? Tələbə həyatı hər birinizə inşallah nəsib olsun. Məktəb həyatından çox fərqlidir. Bunun üçün siz məktəbdə nə qədər sosialsınızsa, universitetdə onun 5 qatı, 10 qatı sosial olmalısınız. Bundan başqa, ən əsası dil bilgiləriniz çox olmalıdır. Çalışın, bir neçə dil öyrənin. Məsələn, mən ingilis dilində təhsil alıram və deyəm ki, bundan arada başqa dil də öyrənməyə çalışın. Və dil öyrənmək üçün də ən rahat yol, nə deyə bilərəm sizə? Umut filmlərə baxın,
uşaq yaşımızdasınız. Elə uşaq mənim böyütməkdə mən özüm bu isminə baxıb ingilizini öyrənmişəm. Tövsiyələr üçün təşəkkür edirəm. Gələcək həyatımda uğurlar. Çox sağ olun. Salam, mənim adım Aydındır. Mənim sualım bütün müəllimlərə və müəllim olmaq istəyənlərədir. Birinci sualım budur. Sizcə əsl müəllim necə olmalıdır? İkinci sualım isə belədir. Yaxşı müəllim olmaq üçün nə etmək lazımdır? Fikirlərinizi, cavablarınızı bizimlə bölüşün. Rəy bölümündən yazmağı unutmayın. Hələlik! Salam, mən Nihadam. Bugün sizə suallarım olacaq. Suallarımın cavablarını rəy bölümündə yaza bilərsiniz. Birinci sualım, sizcə əsl şagird necə olmalıdır? İkinci sualım isə, yaxşı şagird və ya yaxşı şəxsiyyət olmaq üçün nə etmək lazımdır? Fikirlərinizi rəy bölümündə bizə yazmağı unutmayın. Hələlik!